Salam, mən Ülkər, kanalıma videoma xoş gəlmisiniz. Bugün sizlərlə bir yerdə kiçik bir vlog çəkəcəm. Bu vlogun nə olduğunu tam olaraq özüm də bilmirəm. Niyə? Çünki son aralar gördüm ki, vlog, uzun vlog ata bilmirəm, çəkə bilmirəm daha doğrusu. Dənizdə kətdə deyə falan ümumiyyətlə belə vlog çəkmək, bir yerdə falan çəkə bilmirik heç nə. Mən də dedim ki, öz günümü vloglayım. Amma bu gün ayın 7-sidir, 7 iyulu çox böyük vloglaya bilməyəcəm. Saat 7-yə qalıb, 7-yə qalmışdı. Axşam saat 12-yə qədər, yəni yatırına qədər vloglar çəkməyə çalışacağım. Belə yəni, saçım yaşdır. Saçımı qurulayacağım. Saçımı quruyandan sonra da həyətə düşəcəm. Həyətdə də biraz çəkərəm, amma həyətdə maalesef çox çəkə bilməyəcəm. Heç yəni belə. Fenimiz xarab oldu, ona görə daraqlı fenindən saçımı fen edəcəm. Amma bu daraqlı fenin daraq hissəsini istifadə edeməyəcəm. Saçım falan dolaşır, neysə, bunu çıxardıram. Amma sokalarımı qurulayanda daraqlı fenin daraqlı hissəsindən istifadə edəcəm. Neysə, nə anladın yurda gül? Saçımı quruladım, amma biraz nəmli qaldı, yəni senin neysə. İndi saçımın konuş artıq, saçımın çokamı eləməyə çalışacağım. Bunu mən özüm eləyə bilmirəm. Eləyəndən çoğanı çağıram, bu da sözümə eləməyə çalışacağım. It's Mommy Big Boss. Mommy Cray, ay bir də mama olayım. Eləyə bildim. Rengi oldu. Belə. Bu arada saçımın həmişə çoka hissəsində bir tərəf çox pis durur, bir tərəf çox qəşəng olurdu. Həmişə çox qəşəng dayanan tərəf bu tərəf oldu, amma məncə indi bu tərəf daha qəşəng qaldı. Yəni belə dostlar. İndi əynimi geyinəcəm falan. Saçımı da daramalıyam. Gedim benim saçımı darayım, ondan sonra paltamı geyinərəm. Belə yəni dostlar, ilk dəfə də bu qədər gec düşdük. Dostlar, mən dırnaqlarımı uzadıram. Baxın, son halı belədir, belə. Bu ay girəndən bəri, iyun ayından bəri dırnaqlarımı kəsməmişəm heç bir şəkildə. Və bu arada elastik cinsli falan, mən bu arada hər gün özəndə olaraq dırnaqlarımı təmizləyirəm, yəni. Yəni elə olur ki, hərdən diş çöpüylə falan da təmizləyirəm. Amma çox vaxt belə özüm daha təmizləyirəm. Nəysə. Onu deyim ki, mən bu ayın axırına qədər uzatmağa çalışacağım. Belə bir renk istəyirəm, alım, bu rəngdə bir lak alımı çəkeyim. Belə bir rəngdə rəngindən. Uzunluğu da belə badəm şəkildə istəyirəm. Belə tam uzunluğunu tapa bilərəm, bilmirəm. Bax, uzunluğunu belə bura qoyaram, tapa bilsəm yəni. Bura qoyacağım uzunluğunu necə istəyirəm. Uzun, nəysə, belə yəni, danışa bilmədim nəysə. Belə yəni biraz daha uzansa çox qəşəng olacaq da, yəni inşallah bir aksilik çıxmaz, yəni belə necə deyim, bir dırnaqlarımdan biri falan qırılmaz, yoxumda görmüşəm ki qırılır, inşallah gəlsə olmaz. Biri qırılır, belə çox da şey olmayıb da.
burası yoxdur məsələn. Amma onu mən bu yaxınlarda törpüdə alacağam. Hamısını qəşəng törpüləyəcəm. Belə badem şəkilli formasına salacağam. Ondan sonra qəşəng lak çəkəcəm. Yəni belə. Bunu da elə belə söz geçişi demək istədim. Bir də ki, baxın, jel tırnaq rəngini yenə bura qoyacağım. Həmən o rəngdə bir lak axtarıram. Flormarda var deyəsən, Flormarın lakından var. Amma yenə də belə başqa markalar falan da olsa siz də yazarsınız yorumlara. Bir də deyirlər o şəffaf lakın içində qırmızı lak qatanda, bir damcı qırmızı lak qatanda o da belə jel tırnaq rəngini verir. Amma bilmirəm, yəni heç eləməmişəm, bilməmişəm. Yəni belə. Dostlar, mən geyindim, hazıram. Cin şalvar geyindim. Bir də belə sarı skap da altdan bir marka geyindim. Saçım belə oldu. Belə bir sep taxdım. Son zarfları görsənəm. Çıxmalıyam. Dostum, məni gözləyirsə qolum. Saçma hördüm son anda. Dostlar, deməli həyətdə yeni məhəllələr kəşf edirik. Heç də belə yəni gəzirik. Komini bir göstərim səni. Hə? Komini göstərdim, belə çəkək. Amma çox da gəzək komini yox. Keçib tərəfə. Səni mutlu gəzirik. Bir də gözləyik. Mədinə biraz hava çəkmək bağımlısıdır, havanı çəkir. Mən də çəkim havanı. Belə oldu. Wow, həqiqətən qəşəng olub. Yəni belə dostlar, heç saat gəzirik, üstllənirik. Düşmür daha doğrusu, hə? Survivor'dan. Onların Survivor kartı bizim Survivor'ımız. Survivor kartı. Mədinəli kanalında. Biraz şükürlüsün. Ben üzün düşmürək. Çəkirəm da. Çəkirəm mən. Annem haklıydı. Ben Batman değil, ruhsal sorunları olan bir neyim? Çocuğum. Çocuk. Ay çocuk. Buradan buraya gitme fikrimiz var. Ben de düşürsen ha. Ay da bulanık oldu ye. Buradan buraya gitme fikrimiz var. Ah, Maşın yoluna çıxır. kuru maşın yana çıxır ha. Burada bir məhəlləyin yoldu. Düzgün şey düşür. Burada bir skamelkalar. Bura əslində bizim məhəll kimdə sağ. Burada daha sakitçiliydi. Ha, biz buraya geldik de. Ha, buradan keçdik de biz məhəllə. Gel biraz da bize nəsə oynayıblar burada. Gel hem de biraz da danışarıq falan vlog olar. Değil mi? Belə. Bölge. Hardan gedək belə gedək 5 mərtəbənin arxasından. Merak ediyorum. Yol terası. Ha ne oldu? Ay bandana. Düşdü bandana. Villa Dostlar, buldum. villa. Ben haberim yok idi. Baskına gedirik. Zarafat. Cemaat evini çekeyim. Doğru orada yaşayan olar. Villa. Az milyon ve mırta koydular villanın Ben oraya. emeli villa diyor. Yani villa. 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 Səsindən çıxmış diye bana. Çay içdim. Dostlar, gəlmişik kurugumuzla oynamağa. Kurugumuz. Dostlar, deməli saat 10 dəqiqə. Saat 12:20 dəqiqə işləyib. Mən bu vaxtdan ki çay içirəm. Gedirəm çay içməyə indi. Gəlmişdim Kunaya konfet götürməyə. Konfet deyəndə, yəni bunu götürməyə, gofretim. Dostlar, videomu izlediğiniz için teşekkürler. Bu arada bu videoyu sabah çəkirəm. Sabah gün çəkirəm. Dünən sonlandıra bilmədim.